Hadi sen o canımda neler var. Ama ne kurtardık bugün işleri. İstiyor mu söz aramızda? Ağız. Deyirəm Allah sizi həmişə belə mehriban eləsin. Can, can ay qaynana. Biz elə həmişə bacılığımla can deyib can eşitmişik də. Yox da, hələ demək yine. Bayramdır şəkər buraya görə mehribansız. Belə mehriban deyirsiniz. Bayramdan sonra mehriban olun. Nəyə bir-bir bizi bloktan çıxardın? Ayma, elə danışırsan ki, güya sən heç belə eltünlə sözün söhbətin düşməyib. Aycan. Aycan, bak tərif eləməyən kimi. O dəqiqə Aycan. Halbuki öz eltisiylə can verəndə barışdıyır. İndi Aycan, Aycan. Əşi, heç. Onu qoyaq bir qırağa. Sən onu dinən ki mənə, Ayma. Qoy, hələ istidir, qaynardır. Mədəndə şişər. Mənə bak, biz bu pişirdiklerimizi necə böləcəyik? Necə lazımdırsa, elə eləcə də böləcəyik bacıcan. Sən heç narahat olma. Narahat duyuram. Hərəsindən nə qədərdir? Həm, bax, məsəl üçün. 80 dənə paxlavadı saymışam bayaq. 60 dənə şəkabradı, 121 dənə də qoğaldı. 121 dənə qoğal, hə. Elə nağdır. Bunun bir qoğalını götürür, qoyuruq qırağa, bunu axırda bölərik. Deməli, 120 dənə qoğal, 60-ı sənin, 60-ı mənim. 80 dənə paxlava dedin də, hə? Hə. 40-ı sənin, 40-ı mənim. 60 dənə də şəkər bura. Onu da 30-ı sənin, 30-ı mənim. Tam ortada. Bəs o qoğal? Bəs mən? Hadi onu da yarısını bölə iki yerə, onu da iki yerə bölərim, amma bir yarısını mən sənə verərəm, yaxşı? Hadi çay içərik də. İndi ay bacı, bacı deyirsəniz, sən axı bölgünü elə bil ki burada düzgün eləmədin axı. Belə de ki bacımsan, canımsan, mən sənə eltilik eləmirəm, mən sənə öz dost doğmacı bacım gözündə baxıram. Bax bayram günüdür, qanımızı da qaraltmırıq, hər şeyi də tam ortadan bölürük. Niyə də bölməyək, niyə də bölmürük? 5 kilo qoz sən aldın, 5 kilo qoz mən aldım, 2 kilo yağı sən aldın, 2 kilo yağı mən aldım, 5 kilo fındıq sən, 5 kilo fındıq mən. Onu da tam ortadan eyni aldıq. Aldıq. İndi yardan bölməyək neyniyək? Hə, yardan bölməliyik də. Hə, düz deyək, bacı-bacı. Bax, bu kimin evində pişib? Bizim evdə pişib də, düz deyək. Sən də demişdin ki, gedək bizdə pişirək. Amma ki, sonra dedin ki, yox, bacı-bacı, bizdə darısı qaldı. Hə, gəldi bizə, düz deyək. Bax, soba mənim sobamdan istifadə elədi, işıq pulu yazdı. Yazdı, yazdı. Mənim mikserimdən istifadə elədin, o da işıq pulu yazdı. Bax, televizora baxırdıq, laqqırtı bura-bura iş, görə-görə. O da işıq pulu yazır, düz deyil. Su. Suyu dedim bolca istifadə elə. Xəmir yoğuranda nə ki var idi, istifadə elədin. Mən də dedim ki, eyb yoxdur, bu xəmir çox su aparar. Hə, belə. Hələ mən Wi-Fi demirəm, Wi-Fi demirəm. Hə, belə oldu da deməli, hə? Az bacı dediyin adamam, utanmırsan, qızarmırsan. Heç mən o qədər xırdaçılığa gedib demirəm ki, oradan bir dənə sat çıxmışdı, girirdi gözüvə. Çıxartdım nividim kanı başımdan. Taxtım saçıva ki, mane olmasın sənə. Həmir, rahat aça biləsən. Heç mən bu qədər xırdaçılığa getmirəm. Ona qalsa, ona qalsa, bacı-bacı, bura bax. Sən də mənim orada yataq otağımda 3 saat deyə zarətqamdan istifadə edib telefonumu zarətqaya qoymuşsan. Mən də onu deyim. Az buy, əlim üzümdə qaldı. Sən nə xırdaçı qızıymışsan, az mən sənə bacı deyirəm. Az utanmırsan, az utanmırsan. Az bu qədər xırdaçılıq olar. Deyək, qulağında sırğa sallanmışdı, cırılmış deyək qulağın. Çıxartdım qulağımdan, sırğadan o qupqanı, taxtım ora ki, sənə əziyyət verməsin. Heç mən bu qədər xırdaçılığa gedirəm, getmərəm axı, sənə bacı demişəm. Sənin o taxtıqların işıq bulu yazır, yazmır. Dilərim, amma bir söz dinləm də sən. Dur da, dillən, sən də dillən. Ayaqdan dillənmirəm, danışacam, qaynanayam, söz olacaq, böyüyəcək. Sakitcə diyanmışam, qulaq asıram sizə. Amma böyük gəlin düz deyir. Gördün? Hələ az deyir. Mən fikir vermişəm, iki dəfə də ayaq yoluna getmirsən. Az? Bu da ki. Mən hardayam? Mən hara düşmüşəm? Nə olardı ki, ay qaynana bircə dəfə də mənim tərəfimi saxlayardın da? Nə olardı ki? Bağışda qızım, tərəfimi saxlayaram, sonra sən gedəndən sonra acığa düşər. Zaftırıqımı 2-də verər, abedimi 9-da verər, ucunda verməz ki, yıxıl yat geçdim. Hələ mən sənə bayaq çay da verdim, çay da verdim. Yəni bu qədər xırda, heç nə lazımdır. Mən bacı dediyim adamdan bu sözləri eşitdimsə, mənim bəsimdir. Götür, hamısı sənin olsun. Mən şəkər bura paxlava yeməsəm də olar. Bura bax, mənə minnətlə
Şəkəbrə paxlava zad lazım deyil. Mənim istədiyim odur ki, yarba yarı necə lazımdır düzgünlüklə bölüşdürək, götür payıbı çıx get. Mən bunu yiyim yarba yarı olsun. Ay qaynana deyirəm də, gör nə deyirik gəlinin. Nə deyim ay qızım, apar məni bir ay evində saxla dillənim. Aa, saxlamamışam ki. Saxlamamışam ki, sənə stol açırdım, bir ucu orada, bir ucu burada. Nə tez yadından çıxdı. Mən sizin evinizə girəndə elə stolun bu ucunu görürdüm. O bir ucuna çatmamış taksi çağırırsan. Vay həmsə, o təkliyiblərimlər məni. Təkliyiblər, mən də buna bacı deyirəm. Götür apar, lazım deyirəm mənə. Yaxşı, yaxşı, yaxşı. Qana qaraçılıq salma evimizə. Qoy otur. Ay, of, gəl, mənim böyük qardaşım, gəl. Hə, hey, gəldilər. Of. Nədir bu almışsan? Aa, nə olub? İki gəlin, bir qaynana səssiz götürüb bir aləmi. Of! Mən bəzi insanlara sözüm yoxdur da. Aa, nə bölənmişsiniz ay bala? Nə hansı payınız artıq düşüb? Nə məsələdir? Heç nə ay üçün, heç nə, heç nə olmuyor. Heç nə. Bayram günüdür. Qanqaraçılıq salmayaq, heç nə olmuyor. Ha, mən baxıram, bu qaralmaqdan keçib. Yoxsa zil qaradı. Sən sözlü adam olsan, de görüm nə olur. Heç nə də üstümə gəlmə, deyirəm heç nə olmayıb. Nə olacaq bundan artıq, nə olacaq ay Elçin? De, almışıq ki, şəkər bura paxlava qoğal bişirək. Hı. Yarı bayarı hamısından almışıq. Qozudur, ləpəsidir, nə bilim, pesokudur, onun yağıdır. İndi de, pişirmişik. Mənə deyir ki, bəs işıq belə getdi, qaz belə getdi, su belə getdi. Hesablayın da, hesablayın. Görün, o istifadə olunmuş işığınızın, qazınızın, suyunuzun pulu neçə şəkər bula paxlava eləyir. Gör necə şikayət eləyir. Yavaş danış, anam burada yavaş danış. Qoy nə bölür, bölürsün, alarıq da. Neçədir bu şəkər? Alacaq, düzün sən. Heç nə də, heç nə, mən heç nə olmaq istəmirəm. Alarıq, alarıq, biz alarıq. Yox, bir dəqiqə deyəm, bir dəqiqə deyəm, başa düşmürəm. Biz alarıq deyəndə niyə gedib dükandan paxlava almalıyıq ki? Mən başa düşmürəm. Yəni siz o şeyi də belə deyirdiniz də, bu kesən bayramda. Ləvəngin deyirdim mən bişirəcəm, o deyirdi ki, toyuğu mən bişirəcəm. Hər öz bir şeyi götürmüşsünüz boynunuza, o da bir-birisi qırdız qırdız. Axırı bayram gecəsi pomidor yumurta yedik. Yadızad da. Buydu da. Bax qayın, mən səni heç nə demirəm. Sən bu evin böyüksən, ağazsan. Onu da mən heç öz doğma bacımdan belə ayırmıram. Amma, amması var. Hər şeyi yarı bayarı almışıq. İndi də deyir ki, bəs belə belə, elə belə. Mən belə bilsəydim, məktəbdəki valideynlərlə pişirərdim. Nə məsələ başa düşmədim? Məsələ o məsələdir ki, elə də ağız dolusu ilə deyirsən, belə yarı-bayarı almışıq. Aldığı qoz fındıq var. Bizim qoz fındığı gördün də. 35 manat almışıq. Ağ qar kimi, gül kimi. Bunun aldığı qoz fındığı necə? 17 manat idi yadımda. Ay, sağ ol. Elə bil ki, o qapıda gəlirlər, mama, qapın pusulları, papaq atırlara, içindəki qoz fındığı. Toçun ondan idi də. Elə də deyirsən ki, elə bil ki, belə əməlli başlı 35 manatlıq nəsə alıb gətirmirsən. Ətirlər nə pis idi ki, qoz fındığı mı? Sən onların nədir? O da onların mərifətidir də. Düşmədə bu işin üstünə. Düşmürən, düşmürən. Ay, mama. Mama, dilləndə qoz fındıq pis idi. Yedin axı bu üçünü, dördünü. Mama yazıq, neynəsin? Ağa, sənin o qozunu məndən qabaq qurd yemişdi. Ay, gəlin, bacı, sən niyə elə deyirsən? Sən qardaşım, sən də bu qabiliyyətsən, mən böyük qardaşımsən. Sən mənə öyüt verir, sən bunları öyüt nəsət ver. Qanqaysa sağının, götürün bu ləyinləri. Ay, abala, keç götür bunları, solu boşaldın. Biz qardaşlara baxın da, Əlbəttə, əvvəldir. Qanım zadım qaralmıyıb. Baba, biz qardaşlar nətər mehribanım. Bir baxın, örnək götürün. Görürsən, getmişəm qağamla heyvan almışam. Mənə halal adamam. O cəhətdən anama oxşamışam. Sən boş gödürüm, ana. Qardaş, yəni bax, mən o qədər prinsipanam bu halallıq içində. Qoyunun düz onurqasından mil çalmışam, tən ortadan bölmüşəm. Yarış haqqa sənin, mənə baxıq. Yarı şaqqa mənim. Eşsən, sonra. Tən də tən ortadan. Ha, bunu özüçsə qoymuşam hamısın. Qoyunun iki böyrəyi var da. Sol böyrək sənin, sağ böyrək mənim. Biləm olsa o böyük oğlum böyrək xoşlayandır. Amma mən hal adamam. Sənin böyrəyin mənə lazımdır. Amma sənin öz böyrəyin mənə lazım olacaq, mən sənə deyəcəm. Ayraq olsun. Hayır, ağrıram ana. Bir 10 gündə ağrıram. Sonra, baba, bulan yana deyəmirəm o qoyunun. Ağət. Hə, o ağət. Ağətində yaş sənin, yaşı mənim. Yəni, təmizliyə, mən də yəni, halal adamam mən. Başa üçün də, yəni, bölürük də, ailə kimi bölürük. Böl. Ayaqlarım da ikisi mənim. Yəni, ikisi bizim, ikisi də sizin. Yox, elə eləmirik, dəqiqə, mən dedim, axı, mən halal adamam, mən dəliyəm, belə şeydə, bu prinsipal olmalıdır. Onu belə eləyirik. Bir qabaq ayaq sənin, bir qabaq ayaq mənim.
Bir dalayaq sənin, bir dalayaq mənim. Öyle de olmalı. O dadında fərq var. O dadında fərq var. Qabağın dadı başqa cür olur, düz deyirsən. Sonra deyir bu. Ayaqlar da burada. Qəşəng ütmüşəm hazır. Qaldı bir dənə baş. Başdakı deyir burada. Yaxşı. Bəs onda başı necə böləcəyik? İndi sən mənim böyük qardaşım da, sən özün bilsən ki, mən başı yenəm da yəni. Albəttə bilirəm da başı yensən elə. Atamızın da başı sən yedin də. Yadındadır, mənim də başımı yedin o vaxtı ki, gəl baldızımı alım sənə. Yadındadır. Aa, qardaş, bu sən bu baldız söhbətini bu yeni ildə də mənə belə yüngülvari belə ilişdin dedin. Ha. Mən indi onda sənə cavab verəmədim, çünki sənin evində sən hinduşkabı yedim onda. Ha. Çox dillənənmədim. Aa, sən çox baldız baldız demi. Sağlığını görüm. 5 ildir İstanbul'dadır. Hə. O gedən gün. İkimizin canı mən bəşə qardaşımdan yarımamışam. Həftədə bir dəfədə kartıma pul 30 durur. O 1000 TL, 2000 TL. Mesajla yazır ki, özvə körox vermə. Özvən belə baldız baldız çox hallandırmır. Nə baldız baldız salmısan e? Hər dəfə gəlsən o söhbəti salırsan bura. Nə yördən? Danışma da o haqqında da. Mənim acığım gəlir. Baldız baldız. Sərf eləmir axı. İndi belə deyəsən. Sərf nə deyə? Mənim arvadı. Yəni çox xırdaçılıq eləməyə o bir başdır. Başda çox ət olmur. Mən götürüm aparım yeyim də özüm bilsən mən xoşlayıram. Da bu işi əvvəldən əziyyətim mən çəkmişəm. Ya ya bir dəqiqə deyən bax biz qardaşıyıq. Bax anamız da burada. Gəl iki kimi söhbət eləyək. Bax bu qoyun kimin ətində kəsilib? Bax belə sənin ət. Mənim ət. Sizin. Hə sonra. Aha. Sonra deyim də sonrasında. Bu qoyun bizim həyətdə kəsilib. Bizim həyətdəki krantdan. Bunun qanını yumuşuq, hə? Ay sağ ol. Ay o su. Ən azından yenə də qəpi kuruş da olsa yazıb, ha? İndi o baş kimə satmalıdır siz deyin. Yəni, qardaş, sən belə düşdün, ha? Ya, gedir ya səviyyəsiz. Olanı dedim. Yaxşı, sən mən sual verirəm. Bu heyvan kimin maşınla gəldi qapıya, ha? Kimin maşının bagajına qoydu? Mənim benzinimin pulu puldur. Onu da boşot bir yer. Buraya çok bir yer. Burada da məsələ bu axırdaçılığa gedir, sən də getməlisən. Mən halal adamım. Ha, bəridir görüm. Bərdir yəni. Hə. Ay mənim doğma qardaşım. Sən ora gedibdin ha? Bəli. Yaxşı. O heyvan kimin bıçağı ilə kəsildi? Qulaq al. Ay ay. Ayıbdır, ayıbdır. Ya nə ayıbdır? Nə ayıbdır? Aval ayıbdır, yox. Ayıbdır. Bayram günüdür. Söhbəti siz açmısınız da nə ayıbdır? Ay sağ ol da. Bıçağı, o bıçağı qazalmışsın da düzdür. Bəli. O bıçağı tiyənin ağzına verdin, ha? Nə qədəsi yonuldu, töküldü. Bəlkə mən onu heç bir dəfə onunla kartof soymuşdun, soymamışdın. Ay, təzə idi də, o günlərdə almışıq. 8-9 manat qiyməti vardı. Sən onun ağzını o tiyədə pis günə qoydun. Bir dəfə qoyun kəsin, indi bir-iki dəfə işlədərik, toyuqdan zaten kəsərik. Bəs sənəm, turlayacaq, gedəcək. Yaxın, o bıçağın pulunu kim verəcək? Ana, sən baş ödün bağışda. Bəs bunun benzinini kim verəcək bizdən ama. Ana, başa dön bağışla, böyük oğlum payım verin. Mənə bax, ha, böyük qardaş. Mən sənə bir şey xatırladım. Yəni, belə düşmüşük, sürünürük sən. Şotkan gözünə vur. Bu heyvanı götürdün, kəlli qoydun, mən bagajıma. Dedin, əlim batıb, əlimdən iyi gəlir. Açdım barda çoxdan sənə, o kivi iyi gələn nokru safetka verdim, he? Nokru. Həllidim, birini də verim, bundan nə yaxşı iyi gəlir. O salfetkan mən öpçü almamışam, o pul vermişam mən salfetkan. Vur onu şotkaya. Hesablayın, hesablayın. Tarık. Xırdaçılığa gedən də beləsin. Kiviyə gəlir abi, numuna bak. Ay bala, qırmayın bir-birimizi, nə olub sizə? Lap belə xırdaçı olduz, ucuzluğa getdiniz, ucundan tutub. Yaxşı, otur görüm. Bu əziz gündə, bax bu ətlərin də pulun, bu qoğalın da pulun, şəkər buranın, paxlavanın pulun, hamısını verirəm pensiyamla. Geç çıx ki nə hamısını oradan. Ha, şey, qulaq asın. Durun, öpüşün, görüşün. Yo, yo, bildim, mama. Sən onu, yəni, danışırıq, anamızsa, onu dəqiq, bizdən qapı quruş çıxmayacaq. Ada yox, hamısını çıxın pensiyadan, öpüşün, barışın. Bunlar yad qızıdırlar, bir-birlərin qəbul eləmirlər. Qardaşsız, ayıbdır, sizin üçün. Gəl görüm, ki bayramda olsa mənə balacasan. Lənət şeytəni, gəl bura. Gəl bura, deyirəm. Sən çox rahatsan, sən nə vecə var? Anamın pensiyan kartı cibində. An əvvəl olur, daran, pensiyaya oturdu, götürdün, xəcdədin. Heç demədin ki, mən balaca qardaşımla bir
ana payı var da, görürüm ona nə çatır, bir çağırıq bir 100-dən, 200-dən mənə də cibimə qoyur. Ana bizim evdədir de, bizim evdə, biz baxırıq ona. Ana bir sən nə var? Bir sən nə var? Anamın pensiya kartını da verəm sənə, anamı da verəm, götür apar evə. Allah şeytan lənət eləsin. Baram var ə. Dar da evlərini, əcəb demədin. Amma mən sənə bir şey deyim. Amma sən bayaq qoyunu kəsəndə onun qanı sıtıramış ya ayaqqabı. Bizim həyətdəki şotka ilə təmizlədin. Amma onu deyəcəkdim burada anamın yanında. Nəysə. Böyrük səndə qalsın da. Qoya. Sən ağa, siz də öpüşün görüşün. Ha, abala. Qalsın gələn dəfəyə. Abala, gəl. Biz küsməmişik onsuz da. Qalsın. Abala, gəl keş, öp, el tut, tez elə. Hadi gəl də, nə, yaxşı, yaxşı. Nəysə, öpüşün, qaqa. Gəl. Şot ətləri. Ay, sağ ol. Şaqqanın birini öp gerək mangala. Dadına baxaq. Yavaş, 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 dağdaş. Xoşba gəldi mi, ayma? Onun yumuşaq yerini. İçi boşdu, içi boşdu. Az qoy. Yeni əkdən, tam böləndə oldu da. İmkan çatmaq.